Sumqayıt şəhər 12-ci mikrorayonda qaçqınlar şəhərciyində Qartal tikinti firmasının öz vəsaiti ilə şəhidlərin xatirəsinə həsr olunan xatirə abidəsinin açılış mərasimi keçirilib. Tədbirdə öncə şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra abidənin açılışı olub və Azərbaycan Respublikasının dövlət bayrağı qaldırılıb. Abidə önünə əklil qoyulub, tərgüllər düzülüb. Çıxış edən Azərbaycan Respublikası Qaçqınları və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov təşkil olunan tədbirin əhəmiyyətindən danışıb. Bildirilib ki, şəhidlər daim qəlbimizdə yaşayacaq. Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin təşəkkürnaməsi Qartal tikinti firmasının direktoru Şahin Məmmədova təqdim olunub. Çıxış edən Qartal tikinti firmasının direktoru Azərbaycan Sahibkarlar Konfederasiyasının və Kaspiyan Enerji Klubun Sumqayıt şöbəsinin rəhbəri Şahin Məmmədov bildirib ki, Xatirə abidəsi Sumqayıt şəhəri üzrə məcburi köçkünlərin icma şurasının sədri Qəzənfər Hüseynovun təşəbbüsü ilə və Laçın rayonundan olan memar Azər Məmmədovun eskizi əsasında Qartal tikinti firmasının vəsaiti hesabına ərsiyə gətirilib. Ordu, şəhidlər, qazilər böyük hörmətə layiqdir və bu hörməti hər fürsət düşəndə bizdə bunu bildirməmizdə böyük bir fayda var. Bu səbəbdən biz bu abidəni burada tikdik ki, burada yaşayanlar, şəhidlər ansın, qələbənin hansı qurbanlar hesabına başa gəldiyini başa düşsün. Düşünürəm ki, burada bu abidə həm memarlıq baxımından, bunu bizim dostumuz Azər müəllimin eskizə əsasında, Qəzənfər müəllim və icma rəhbəri onun təşəbbüsü əsasında biz tikdik və gözəl alınmış və dediyim kimi öz təyinatı üzrə faydası olacaq. Digər çıxış edənlər də 44 günlük zəfər yürüşündə Azərbaycan ordusunun şücaətindən danışıblar. Qeyd olunub ki, vətən müharibəsi zamanı bütün Azərbaycan dəmir yumruq oldu və ermənilərin başını əzdi. Bəli, bugün əminliklə deyirik ki, Qarabağ Azərbaycandır. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.